Ali Neft məktəbində Gənclər Gününə həsr olunan tədbir keçirilib. Gənclər siyasətinin əhəmiyyətindən danışan Ali Məktəbin rektoru Elmar Qasımov qeyd edib ki, Azərbaycan gəncliyinin inkişafı istedadlı bilikli gənc kadrların yetişdirilməsi üçün gənclərin həm ölkə daxilində, həm də xaricdə təhsilinə önəm verilir. 2007-2015-ci illərdə Azərbaycan gənclərinin xarici ölkələrdə təhsili üzrə dövlət proqramı təsdiq olunub və bu proqram sayəsində istedadlı Azərbaycan gənclərinin xaricdə təhsili təmin olunub. Ali məktəbdə keçirilən müxtəlif daxili intellektual və şahmat turnirinin, o cümlədən təlim kurslarının müxtəlif daxili müsabiqələrinin, respublika üzrə keçirilən bir sıra çempionatlarda fəal iştirak etmiş komandaların üzvləri diplom və hədiyyələrlə təltif olunublar.